Ona təhlükəsi var, onun üçün evinə qal sənə qurban. Virus baxmır nə qoca nə cavana, sən də tədbirini al sənə qurban. Özünü düşünmürsən də sənə gəl, ailəni yadına sal sənə qurban. Səbr edək bu günlə gəlib keçəcək, ona görə evdə qal sənə qurban. Sən ailənin yanında qal, gidən sənə qurban. Virusa qarşı tədbir al, gidən sənə qurban. Çölə çıxma evdə qal, qal, gidən sənə qurban. Kreşka, kağız, makaron al, gidən sənə qurban.